İndi bu suala burada bizə bərabərliyin sol tərəfində ədədi ifadə verilib, sağ tərəfində isə dəyişən ifadə verilib. Birinci olaraq uşaqlar, gəlin sol tərəfi sadələşdirək. Sol tərəfi də sadələşdirərkən birinci olaraq biz mötərizənin içərisini yerinə yetirməliyik. Daha sonra vurmanı yerinə yetirəcəyik. Gəlin sol tərəfi hesablayaq, görək burada bizə nə alırıq. 12-nin üstünə 28 gələcək. Sütun toplamadan istifadə edirəm, hər birinizə uyğun olsun. 2 üzrə 8 gəlirik, 10, 0 yazan bir yadda, 1 üzərinə 2 gəlirəm, 3 edir. Bir yaddan da burada var idi, 10 da üzərinə gəlsəm, 4 alırıq. Deməli, mötərizənin içərisini 40 aldıq. İndi 40-ı biz vurmalıyıq 8-ə. Gəlin 40-ı vuraq 8-ə, yenə sütun vurmadan istifadə edəcəm. 8-i vuracaq 0-a, eləyəcək 0, 8 4-ə vuranda 32. Deməli, uşaqlar, bərabərliyimizin sol tərəfini 320 almış olduq. 320 bərabərdir, A üstə gəlsin 19. İndi burada sadə bir tənlik aldıq. Məhsul toplanın tapılması ilə bağlı olan bir tənlikdir. Məhsul toplanı taparkən cəmdən məlum toplanan çıxmaq lazımdır. Bu qaydaya əsasən 320-dən 19 çıxır. Gəlin indi kənardan sütun çıxmadan istifadə edək, 320-dən 19-u çıxaq. Deməli, 0-dan 9-u çıxmaq olmur, gedirəm. Digər ədəddən bir onluq alıram. Yəni 2-dən bir onluq aldıq. Ondan 9-u çıxırıq, eləyir 1. Buradan bir onluq götürmüşdük. Ona görə burada 1 qalır. Yəni 1-dən biz 1-i çıxmalıyıq. Bu da bizə verir 0. 3-ün də aşağısı boş olduğuna görə uşaqlar olduğu kimi aşağı düşür. Deməli, buradan alırıq ki, A bərabərdir 301. Bu da bizə doğru cavabımız A variantı olacaq.